5000 illik Naxçıvan Azərbaycanın qədim və zəngin tarixə malik bir hissəsidir. Naxçıvan ərazisində bugünə 1162 tarixi abidə mövcuddur ki, bunlardan 58-i dünya əhəmiyyətlidir. Strateji mövqeyi ilə seçilməsi tarixən Naxçıvanı vaxtaşırı gərgin siyasi mübarizələr meydanına çevirsə də, bu diyar qarşılaşdığı bütün sınaqları qətiyyətlə dəf etmişdir. Naxçıvan hərbi baxımdan, strateji baxımdan Azərbaycanın qalası olubdur. Bu, heç kimə asan gəlməsin. Tarix boyu üç böyük imperiyanın ortasında yaşamaqdan, var olmaqdan, duruş gətirməkdən söhbət gedir. Dünyanın quru ərazisinin altıda birini tutan SSR-nin dağılmasının başlandığı yerlərdən biri Naxçıvan olub. 90-cı illərdə donurdu, əzilirdi, acsuz qalırdı, amma Azərbaycandan qopmurdu. Artıq biz Azərbaycana bir mesaj verdik ki, biz müstəqil dövlətin təməlinin addımlarını atırıq. Bugün inkişaf edən, dəyişib yenilənən Naxçıvan, Ulu Öndər Heydər Əliyevin əsəri, Prezident İlham Əliyevin bu torpağa böyük sevgi və qayğısının təntənəsidir. Naxçıvanın öz yüzilliyində yenidən gəncləşərək, yenidən dinamik bir siyasi institut olmaq etibarilə Azərbaycan xalqının dövlətçiliyinin daha da möhkəmlənməsinə xidmət edəcəyini bəri başdan çox aydın görür və təsəvvür edir.